Bakıda Qazaxıstanın paytaxtı Astananın turizm potensialı haqqında təqdimat mərasimi keçirildi. Təqdimat mərasimində Expo 2017 ilə bağlı video çax nümayiş olunub. Azərbaycanla Qazaxıstanın qardaş ölkələr olduğunu diqqətə çatdıran Qazaxıstanın Azərbaycandakı səfirliyinin konsulu Nurbek Almaşov ölkələrimiz arasında turizm əlaqələrinin genişləndiyini vurğulayıb. Astananın gənc, müasir bir şəhər olduğunu deyən konsul iştirakçılara ölkəsində keçirilən Expo 2017 haqqında ətraflı məlumat verərək Azərbaycanlı turistləri sərgini ziyarət etməyə dəvət edib. Qazaxıstanın aparıcı turizm şirkətini təmsil edən Anastasiya Dirkina müasirliyi ilə bahəm arxitekturası və modern binaları ilə bugün diqqət çəkən gənc Astanaya gələn turistlərin günbəgün artdığını diqqətə çatdırdı. Anastasiya hər iki ölkənin geniş turizm potensialına malik olduğunu vurğuladı. O, Azərbaycanın Expo 2017 sərgisində layiqincə təmsil olunduğunu, Azərbaycan pavilyonunun sərgidə ən çox ziyarət edilən 10 məkandan biri olduğunu vurğuladı. Azərbaycan Mədəniyyət və Turizm Nazirliyinin nümayəndəsi Lila Verdiyeva ölkələrimiz arasında turizm sahəsində qarşılıqlı əlaqələr barədə geniş məlumat verdi. Ölkəmizdən Qazaxıstana turist axınının olduğunu bildirən Lila Verdiyeva həmçinin Azərbaycana hər il təxminən 30 min Qazaq turistin gəldiyini də bildirdi. O, gələcəkdə bu rəqəmin daha da artacağına ümidvar olduğunu vurğuladı. Sonra iştirakçılara Azərbaycanın və Qazaxıstanın turizm potensialı haqqında video çaxlar təqdim olundu. Xəyalə Məmmədova, Aygün Həsənova, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.